Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyəli məşhur müğənni Pətək Dingözün Azərbaycana gələcəyi bildirilib. Lent az xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, müğənni bu barədə Instagram hesabında məlumat verib. Dingözün avqustun 29-da Şamaxıdakı lüks otellərin birində konserti baş tutacaq. O, şəhid övladları üçün sevilən mahnılarını səsləndirəcəyini bildirib. Qeyd edək ki, tədbir Yaşat Fondunun və Asan Könüllüləri Təşkilatının birgə təşkilatçılığı ilə baş tutacaq.